Salam əziz izləyicilərimiz, 16 dekabr 2020-ci il tarixdə biz Bərdə rayonunun Alpaq kəndinə gəlmişik. Burada bizim gəlişimizin məqsədi budur ki, 2020-ci ildə torpaqlarımız üzrə, yəni müharibə gedən vaxtı şəhidimiz özü könüllü olaraq ailəsinin xəbəri olmadan Azərbaycan ordusuna yazılıb. Yazılmaqda da məqsədi olubdur ki, yəni vətənimiz üçün bugünkü gündə şəhid olub. Zəhmət olmasa özünü təqdim eləsin şəhidimizin anası. Buyurun özünüzü təqdim edin. Biraz möhkəm danışarsınız, zəhmət olmasa. Rəhim ola bəxti. İltin şəhidimizin anası. Allah rəhmət eləsin. Siz buyurun, ağsaqqal, özünüzü təqdim edin. Mən de şəhid eləfəsi, rəhim ola dağılır. Allah rəhmət eləsin. Əziz izləyicilərimiz, bir şeydə nəzərə çatdıraq ki, şəhidimizin, yəni ailəlidir, bir qız övladı var. Bugünkü gündə şəhidimizin balası üç rəngli Azərbaycan bayrağı ilə. Şəhidimiz sizin xəbəriniz olmadan könüllü olaraq orduya yazılıbdır. Və şəhidimiz özü Ağdərə rayonunda döyüşüb, Su Qovuşanda döyüşüb, Murov dağı istiqamətində döyüşü və ən nəhayət son döyüşü Talış dağları istiqamətində döyüşərkən düşmən tərəfindən atdığı güllər nəticəsində, yəni şəhid olub, vətənimiz üçün canını verib. Siz zəhmət olmasa özünüzü təqdim edirsiniz. Səfərov Bəhruz Əvəzoğlu, yəni şəhidimizin yaxınıyam, qohumuyam, biznesiyam. Allah rəhmət eləsin. Yəni gözəl oğlan idi, gözəl insan idi, vətənpərvər idi. Yəni həmişə müharibə olanda eləyəndə deyirdi ki, mən çağırlar, mən də gedərəm. Elə oldu ki, bunu çağırdılar, yəni gəldilər, atasının anasının xəbəri olmadan getdi canını vətən uğrunda fəda elədi. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Peyğəmbərimizin gözəl bir hədisi var, buyurdu ki, mən mati fi vatanul ilmi şəhid. Yəni bir şəxs vətən uğrunda ölərsə şəhiddir. Yəni bu tək vətən uğrunda ölmədi. Həm namus uğrunda, həm qeyrət uğrunda, həm din uğrunda, həm müsəlmanlar uğrunda, ümumiyyətlə Allah yolunda cihad elədi. Cihad da Allaha ən yaxın, ən üstün bir məqamdır. Yəni uca bir məqama çatdı. Yəni şəhidlər əsl cənnət. İmam Hüseyn əleyhissəlamın gözəl bir kəlamı var, deyir ki, şəhidlər uca məqama çatmış bir şəxsdir. Allah rəhmət eləsin. Amin. Bugünkü gündə də İmam Hüseynin, Əbülfəvzin qulluğunda dursun. Allah Taala'dan səbir diləyirəm. Şəhidlik yüksəlibdir şəhidimiz. Başqa kimisə də nəsə deyəcəyi var mı şəhidimiz haqqında? Orada bir yok, devreyi de kurtarmışız. Gene o devreçi gene biraz da bir hepselere bakmalıyım ki kardeşim. Benim kardeşim de şehit olurdu. Kardeşim de şehit olurdu. Hemşe deyirdi ki onun kan değil de koyuldu. Şehidimizin halası danışmak istiyor. Buyurun danışın. Özünüzü təqdim edin zahmet olmasa. Benim Yecan'ın halasıyım. Yecan Lap Köhbəlikdən vətənini, elini, ubasını sevən oğlanıydı. O qeyrətli oğlanıydı. Yəcan dayısı Abdullah İlham Sultanoğlu 1992-ci ildə birinci vətən müharibəsində yaralanmışdı. 5 il sonra isə o həmin ağlı yaradan rəhmətə getdi. O həmişə deyir ki, mən böyüyərəm, daimi qisasını alaram. Yəcan çox qeydətli oğluydu, vətəni sevən oğluydu. O torpaq su ilə qarışanda parçıq olur, qanla qarışanda qeydət olur, namus olur. Yəcan vətənin uğrunda, vətənin azadlığı uğrunda canından keçdi. Biz Yəcan anasının qarşısında baş əyirik, onun əllərindən öpürük. Ki elə Yəcan kimi namuslu, qeydətli övlad böyüdü, təbii eləyibdi. Allah onu nur içində yatsın, yeri cənnət olsun. Əzizlərinə də səbir versin. Cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaxınlarına səbir diləyirəm. Şəhid anası başını uzat tutmasan, çox sağ olsun ki, cənab prezidentimiz, Ali Başkomandanımız, şəhidlərimizin qanı yerdə qalmadı bugünkü gündə. Başqa kimsə nəsə demək istəyir mi? Var mı? Yoldaşı. Əziz izləyicilərimiz, indi biz səbur şəhidimizin evində yəni çəkiliş elədik.
İndi də yəni gedirik şəhidimizin məzarı üstündə orada çəkiliş edəcəyik. Bildirdiyim kimi yəni şəhidimiz ailəlidir. Bir qız övladı var. Sizinle biz olarak İnformasiya Pres ve İnform Xəbər TV'nin müxbiri ve Vahid Dövlət TV kanalının xüsusi müxbiri Eşan Quliyev. Çok sağ olun.